Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinin növbəti buraxılışına baxırsınız. Bugünkü qonağımız hüquqşünas Aslan İsmailovdur. Aslan müəllim, xoş gəlmisiniz studiyamıza. Salamlayırıq sizi. Aslan müəllimlə biz son günlər gündəmdə olan, aktual olan məsələlər barəsində danışacağıq. Hələ də diqqət mərkəzində Aslan müəllim, cəbhə xəttində baş verən gərginlikdən sonra ölkədəki ab-havadır. Necə qiymətləndirirsiniz? Həm cəbhə xəttində baş verən gərginliyi, bunun yaranmasını və sonradan ölkədə yaranan ab-havanı? Buyurun. Bizim son günlər o cəbhədə ki, 4 günlük müharibə deyilən müharibə oldu. Bunun yekunlarıyla bağlı əminəm ki, çox fikirlər söyləniləcəkdir. Mənim gəldiyim qənaət nədir? Əlbəttə ki, birinci növbədə o hadisələrdə şəhid olmuş qəhrəmanlarımızın valideynlərinə başsağlığı verirəm. Ona görə ki, bala evladını heç nə ilə əvəz etmək olmaz. Doğru. Mən bu mövzuya sonra sizin icazənizlə biz yenə qayıdarıq ki, bəli, bu bir kampaniya şəkli olmasın ki, 3 gün, 5 gün biz bu şəhidlərdən yazdıq, sonra bu şəhidlər müharibə veteranları məmur öz başlarından aclıqdan özlərinə sui-qəsd etməsinlər. Buna qayıdarıq hökmən biz. Bəli. Amma bununla belə mən hesab edirəm ki, Azərbaycanın son 23 il tarixində Azərbaycan xalqının və dövlətinin həyatına qızıl hərflərlə yazılacaq biz günlər yaşadıq. Biz etiraf edək ki, biz hər birimizin içimizdə biz məğlub xalqıydıq. Biz məğlub olmuşduq, ərazilərimiz işğal olunmuşdu. Ermənilərdə ruh əksinə, ruh yüksəliyi var idi və ermənilər deyirdilər ki, Azərbaycanlılardan, türklərdən heç vaxt döyüşən olmayacaqdı. Rusiyanın buraya heç bir müdaxiləsi yoxdur. Azərbaycanın nəinki Ermənistan, təkcə Dağlıq Qarabağ qondarma qurumun ordusu məğlub etdi. Bu 4 günlük hadisələr göstərdi ki, əslində elə deyil. Azərbaycan xalqı o sönmüş, sönməkdə olan ruhunu bir daha göstərdi. Ki, bu xalq torpaqla bağlı heç kimə güzəşdə getməz. Və bu xalqa istənilən divanı tuta bilərsən. Bu müddətlər ərzində susan xalq, ona görə ki, son 20 illər Azərbaycanda baş verən öz başmaqlara mən inanmırdım ki, hansısa xalq dözəkdir. Amma bizim xalq dözdü, yəqin yazılarda da görürdünüz ki, çoxları artıq bu mövzunu lağlağıya çevirilmişdi ki, Azərbaycan xalqı dözümlü xalqdır. Amma hadisələr göstərdi ki, xeyr, Azərbaycan xalqı çox şərəfli xalqdır və Azərbaycan xalqı torpaqlarını, şərəfini, ləyaqətini qorumağa qadirdir. Milli ruhu hələ qalır. Birinci, bizdə hələ qalır yox, var və çox yüksək səviyyədədir. Mən sizə bir şey deyim, sizin vasitənizlə istifadə edib bu günlər, xüsusilə telekanalların o şüarlandırdığı daimi ki, bu müharibəni Prezident İlham Əliyev qazandı, qətiyyətlə bunun əleyhinə. Bəli, İlham Əliyevin rolu oldu. Amma bu müharibəni Azərbaycan xalqı qazandı. Bu müharibəni nə İlham Əliyev, nə onun başlığı etdiyi hakimiyyət qazanmalı. Bu müharibə dövrü Azərbaycan xalqının elədiyi fəvəkarlığı ancaq xalqın özü elədi. Mən sizə bircə misal deyim, mənim xaricdə yaşayan tələbələri daim izləyirəm. Bu günə qədər Azərbaycan xalqından uğurlanmış milyonlar, milyardlar güya diaspora işinə, güya Qarabağ təbliğinə həsr olunmuşdur. Heç bir effektini biz görmədik. Amma bu 4 gün müharibə şəraitində heç bir maddi, mənəvi dayaq olmayan Azərbaycan gəncləri bütün dünyanın Qarabağ məsələsində lərziyə gətirir. Hətta mühacirət eləmiş insanlar. Bəli, mühacirət eləmiş insanlar. Bu hakimiyyətdən ən çox pislik görmüş insanlar belə bu hadisələrin içində olduğuna görə ki, mən sosial şəbəkədə həm aktivəm, həm səhifəm böyükdür, həm də gənclər mənə çox müraciət edirlər. Açıq şəkildə də, inboxda da yazılar yazılır. Mən bir şey deyim, oğlum mənim Münhendə oxuyur, orada yaşayır, işləyir. Onlar və onun ətrafında olan cavanlar, inanın sizə səmimi deyirəm, yuxusuz gecələr keçirib Berlinə getdilər, təşkil elədilər.
Və oğlunun dediyinə görə ona Praqadan heç bir maddi imkanı olmayan insanlar zəng eləyiblər ki, biz istəyirik gəlib orada iştirak edək. Sarkisyanı qarşılamağa. Sarkisyanı necə qarşıladı gördünüz. Mən indi bu danışdıqca, yəni o içimdə keçirdiyim hisslərdən səmimi sizə deyirəm, gözüm həyəcanlanır. Yəni bunu 20-25 yaşında olan cavanlar etdi. Azərbaycan Diaspora Komitəsi adlı bir komitə var, Xarici İşlər Naziri var, Nazirliyi var və onların yerlərdə səfirlikləri var. Bu günə qədər onların heç biri belə tədbir keçirə bilməmişdi. Ona görə mən bir daha inandım ki, dəfələrlə təşvarlı aldığım şuar düzdür və onun üstünə gəlmək lazımdır. Mənim nəslim məğlub olunmuş nəsildir. Biz müharibədə də məğlub olduq, dövlət quruculuğunda da məğlub olduq. Bizim bu xalqa, xüsusilə gəncliyə verəcəyimiz ən böyük tövbə olar ki, biz sakitcə çəkilək və yerimizi həmin bəyanatlarını çəkdiyim gənclərə verək. Həm hakimiyyət, icra hakimiyyətində, həm qanunvericilik hakimiyyətində, ictimai sektorda, hər yerdə. Bu xalq bir daha göstərdi ki, bu xalqın dünyada ən qüdrətli xalq olması üçün sadəcə ona mani olmaq lazım deyil. Qeyd elədim ki, bu bir mənalı uğurdur. Yəni, bu ruhu insanlara qaytardı. Ən əsası budur. Ondan başqa, əlbəttə ki, biz Müdafiə Nazirliyi deyilən elədi, çox strateji əhəmiyyəti olan yüksəkliklər, məntəqələr əldə elədik. Müharibə zonası mənim çox, belə, məndə sadəcə ikrah hissi doğuran bəzi yazılar görürəm. Siz o kəndi göstərin, bir balaca təpəliyə görə bu qədər şəhid vermək olardımı? Valla bunlar, yəni nəinki Azərbaycanda insana yaraşan hisslər deyil. Birinci, o şəhid olmuşların ruhuna bu təhqirdir. Müharibə gedəndə bir qarış torpağa görə də canlar verilir. Ona görə indi mənim həqiqətən bütün bu hakimiyyətin getməyini istəyən adamam. Ona görə ki, mənim məmləkətimi bugünə salan bu hakimiyyətdir. Korrupsiya rejimini quran bu hakimiyyətdir. Mənim çox şərəfli 18-ci, 20-ci illər dünya səs salmış dövlətimi dünyada biabır eləyən bu hakimiyyətdir. Amma bununla belə, bugün demək ki, hakimiyyət əlinə metr alsın, ölçüsün, desin, harada neçə metr ərazi azad eləyibdir. Valla bu ancaq Amma bir tərəfdən də olan murdarlıqdan irəli gələ bilər. Amma bir tərəfdən də haqsızlıq eləməyə, çünki onların da informasiya almaq hüquqları var, Aslan bəy. Sadəcə hakimiyyət öz təbliğatını bu məsələlər tezindən dediyiniz kimi üzərində qurmasıydı və çıxıb aydın şəkildə insanlara desiydi ki, biz filan, filan, filan yüksəklikləri dəqiqliklə almışıq. Bax bu informasiyasızlıqdan doğur hər şey. Gör nə deyim, bu informasiyasızlıqdan doğur. Bu, əlbəttə ki, o bəzi insanlar kimlər ki, bunu yəni, yanıldığından edirlər, onlar bağışlanandır. Yəni, onlar başa düşmür ki, müharibə nə deməkdir. Bizim 92-93-cü illər siz yox, amma mənim gözümün qabağında olubdur. Biz o müharibəni ermənilərin güclü olduğuna görə uduzmadıq. Biz o müharibəni rusların onlara kömək etməyinə görə uduzmadıq. Biz o müharibəni məhz bu başı pozuqluqdan uduzduq. Başı pozuqluqdan ona görə ki, hərənin bir dəstəsi oldu, hərə müharibə bölgəsində biri oldu, Amipin batalyonu biri oldu, Cəbhənin batalyonu biri oldu, Ayazın batalyonu biri, Niyazın batalyonu və biz bugünə gəldik. Və hər bir şeydə reklam etmək istəyən özün dedi ki, mən indi filan bölgədəyəm. Müharibə dövrü bunları etmək olmaz. Bunu demişkən, mən bir şey, indi o, Aqil Abbası bu xalq layiq olduğunu yerini göstərdi sosial şəbəkədə. Bilirsən, müharibədə qaçıb gizlənib, müharibə bitəndən sonra gedib o yüksəkliklərə çıxıb poz vermək bunun özü də bir əxlaqsızlıqdır. Ondan başqa, bu günlərim gedib həmin yerləri demək ki, bunu göstər, bu insan həyatı üçün təhlükəlidir. Oraya gedən adamı qormağa bir 5 əsgər verməlidirlər, elədir. Axı, bu əsgər nişana düşə bilər. Amma müharibə gedən o 3-4 gün ərzində, Aslan bəy, heç kim o sorğuları vermirdi. Hamı ruh yüksəkliyi ilə
torpaq gözləntisi var idi və məlumatlar da belə deyək, azdan çoxdan həm rəsmi tərəfdən yayılırdı. Amma sonradan bu qədər şəhidin ard-arda gəlməsindən sonra və heç bir məlumatsızlıq, qeyri-müəyyənlik dövründə insanlar artıq nə baş verdiyini belə, yəni qeyri-müəyyən dövrdə qaldılar, mühitdə qaldılar. Bu iradı qəbul etməmək mümkün deyil. Ona görə ki, səhv etmirəmsə müharibənin ikinci ya üçüncü günü artıq mən məcbur olub sosial şəbəkədə Facebook səhifəmdə müraciət elədim ki, Müdafiə Nazirliyi təcili Facebook səhifəsi yaratmalıdır. Və yaratdı da. Çox şadam ki, yaratdı da, bir gün ərzində 100 min adam onun izləyicisi oldu. 180 min səhv eləmirəmsə. Yəni, adam, mən bəli. O gün ərzində, ona görə ki, mən paylaşdım dərhal onu, o şey rəqəmləri görəndə 100 idi, indi əlbəttə ki, çox ola bilər. Bu hakimiyyət müharibəyə hazır deyil idi. Onu tam cindi deyərim. Ona görə ki, müharibə tək səngərdə keçmir. Müharibənin əsası diplomatik cəbhələrdə, təbliğat resurslarında, əhalinin buna hazırlığında, bunda keçir. Və bu göstərdi ki, bu hakimiyyət buna hazırlıqsızdır. Nə deyə xaricdə o təbliğatı təşkil edə bildi, nə daxildə təşkil edə bildi və bu müharibə dövrü hakimiyyətin çox ayıplarını ört-basdır edən məhz sosial şəbəkədə aktiv olan insanlar bizim o gənclər oldu. Yəni, mən bunu etiraf edirəm və bu barədə yəni, hökuməti müdafiə etmək fikrim yoxdur, amma sadəcə əldə olunmuş qələbənin əhəmiyyətini azaltmaq lazım deyil. Mən bir daha deyirəm ki, bəli, şahidlərimiz olub, özdə, mənim üçün tam səmimi sizə deyirəm, bir nəfərin də, mənim iki oğlum var. Bəli. Mənim bir oğlun rəhmətə getməsi də mənim üçün faciədir. Amma lab 100 şəhid vermişiksə də, bu əldə edilən, bəli, ona dəyər. Hər onu çeyilirsə, onu deyir ki, bunun ölçü vahidi yoxdur. Amma millətdə milli ruhu oyatmaq, bu özü böyük şeydir. Mən sizə bir şey deyim, bu hakimiyyət 20 il idi bu millətdə milli ruhu öldürürdü. Bu hakimiyyət 20 il idi bu millətə göstərirdi həmin o telekanallarının əxlaqsızlığı, yalan danışmağı, yaltaqlığı, ikiyüzlülüyü və Allahın. Mən həmin o müharibə dövrü sosial şəbəkədən də bir gün götürdüm, telekanallara baxdım. Space telekanalında şıdırğı alver gedirdi, topaz qumarı gedirdi. Və götürdüm, onu yazdım mən. Yəni, bu hakimiyyət bu yolla hesab edir ki, mən sizə bir şey deyim. İnsanların bu ruha gəlməsi, elə bilirsiniz, bu hakimiyyəti sevindirdi mi? Ona görə ki, bu hakimiyyət üzdə bir üzə verməsə də içində qəbul elədi ki, bu millət bir gün belə bir ruhla bizi də süpürvata bilər. Və o da həqiqətdir. Və hakimiyyət bugünkü bunu öz nəzərinə mən hesab edirəm ki, almalıdır. Bizə görə yox, xalqa görə yox. Özlərini o Pavlovun daimi mən təkrar edirəm, ha, instinkt sama saxraniyenya. Özünü qorumaq istəyir. Özlərini qorumaq üçün bunu eləməlidirlər. Bəlkə dayandırılmamalı idi, ateşkəs imzalanmamalı idi və davam etməli idi. Yəni, hətta insanların gözünə o şəhidlər, o itkilər belə görünmürdü. Və onlar istəyirdilər ki, müharibə olsun və nəhayət ki, sizin dediyiniz bu natamamlıq kompleksi, bu məğlubiyyət kompleksi insanlarımızın, vətəndaşlarımızın ölkənin üzərindən götürülsün. Və buna etiraz edirlər. Onlara, onlarla bağlı fikriniz nədir? Bunun da yenə, məsələn, bu fikrin formalaşmasının da günahkarı hakimiyyətdir. Ona görə bizdə bu korrupsiyada bulaşdığına görə o qədər zəif hakimiyyətdir ki, özün də müdafiə eləmindir. Özün uğurunu da insanlara təqdim edə bilmədi. Yəni, həqiqətən böyük uğur oldu. Ordunun böyük uğur oldu. İstər-istəməz, Müdafiə Nazirinin böyük uğur oldu. Bunu da təqdim edə bilmədilər niyə? Birinci, əgər mən bilsəm ki, özüm, iki oğlum başda olmaqla, biz müharibəyə gedib, həlak olub 10 min, 20 min şəhid verib torpaqları azad edə bilərdik. Mən sizə əminliklə deyirəm ki, başda mən olmaqla sosial şəbəkədə bir telekanala ehtiyac yoxdur. Bəli, bəli. Mənim səhifəmə həmin günlər 1 milyondan artıq adam girirdi. Hərçənd Azərbaycan telekanallarına əminəm ki, o qədər adam baxmadı. Mən orada elan verib özüm irəli düşərdim ki, bəli, gedək bir dəfə 10 min, 20 min, 30 min, 50 min qırılsın, amma bu millət bundan xilas olsun. Bunun bu yolu yox idi. Niyə? Qayıdıram başqa məsələyə. O ki, dedim, ha, birinci qələbə o millətdə milli ruh məsələsi. İkinci, Azərbaycan xalqı mənə elə elə ki, bu günlərim dostun düşmənini ayırt edə bildi. Bəli.
açıq aydın göründü ki, bizə dost, qardaş olan ölkə kimdir? Yəni birinci Türkiyə, Türkiyə və Pakistan. Sonra Pakistan, elə Gürcüstanın özü dolayısıyla Ukrayna və bizə Ermənistan və ondan betər düşmən olan kimdir? Rusiya. Bu əhəmiyyəti nə üçün idi? Ona görə ki, mən sosial şəbəkədə yenə deyirəm, həm aktivam, həm də orada gedən prosesləri çox belə diqqətlə izləyirsiniz. Diqqətlə analiz etməyə şey eləyirəm ki, nə baş verir. Azərbaycanda çoxlu sayda rus pərəstlər var idi. Xeyli. Çoxlu, bu gün də var hələ. Çoxlu sayda hesab eləyirdilər ki, Rusiya az qala Azərbaycanın xilasıdır. Bəli. Bu hadisələr göstərdi ki, bəli, bu gün Azərbaycan torpaqlarını alan da Rusiyadır. Bu gün bizi torpağımızı geri qaytarmağa qoymayan da Rusiyadır. Bu gün Azərbaycan hakimiyyəti mən əminəm ki, onu məmnuniyyətlə deyə bilər, amma qorxusundan deyə bilmir. Yenə də Rusiya faktoru. Rusiya faktoru bir mənalı. Əgər o müharibə dayanmasaydı, indi o bilirsiniz, ola bilsin, avam adamlar üçün idi. O bir elan verildi ki, Rus cənub qoşunları Dağıstanda hərbi təlimlərə başlayır. Yəni bu, yəni uşaq ağlı anlatmaq üçün idi. Azərbaycanın sərhəddində. Sərhəddə, Dərbəndə yeridilər, gözləyirdilər orada. Məndə olan məlumata görə Rus təyyarələri artıq Qarabağa doğru qalxırdı, gümrüdən. Bunu açıq demirlər, ona görə ki, indi yenə deyirəm, hakimiyyətdəkilər qorxur. Amma mənim bir mənalı əminliyim odur ki, müharibənin, ona görə ki, o müharibə, çox demirəm, 5-cə gündə davam etsə, Dağlıq Qarabağda bir nəfər erməni qalmayacaqdı, onlar özləri qaçacaqdı. Zaten gedirdilər, yəni bu görüntülərdən də görünürdü, boşaldırdılar. Bu proseslərdə siz, bilmirəm, Sarkisyanın inkiri verdiyi məqamlara baxdınız və bizdə deyim var, deyir, ayaq üstü ölmüşdü. Və o ermənilərdə olan o isteriya, sonra Rus telekanallarında olan o isteriya, o hansı onunla bağlı idi. Hansı anti-Azərbaycan şeyidir. İkinci mühüm məsələ qeyd edirəm ki, biz üçüncü üzr istəyən, birinci ruh, ikinci həqqi, real irəliləyiş, üçüncü Azərbaycan xalqı nəhayət ki, anladı ki, Rusiya, bugünkü Rusiya hakimiyyətindən ona dost heç vaxt olmayacaq və neytral mövqe də olmayacaq. Mən 15 il Rusiyada yaşamışam, Rusiya xalqına da münasibətim çox müsbətdir, tam səmimidir. Ona görə ki, 15 il ərzində mən tornacı işləmişəm, tokar, tələbə, hakim, məhkəmə sədri. Bir nəfər Rus nə iş yoldaşımla, nə təhsil yoldaşımla, nə qonşumla pislik görməmişəm. Amma mənim artıq 59 yaşım var və bugünə gördüyüm odur ki, Rus hakimiyyətinin Azərbaycana mənim vətənimi elədiyi pisliyi heç kim eləməyib. Bu hadisələr göstərdi ki, Rusiyanın böyründə duran bir də İrandır. Bugün İran yönümlülər də bizdə çoxdur. Yəni, İrana canını fəadə etmək istəyənlər də çoxdur. Yəni, bugün onlar da düşünməlidir ki, bizim üçün vətən önəmlidir. Yoxsa Rusiya ya İran? Amma bir tərəfdən də baxanda İran bu məsələlərdə bir qədər əvvəlkilərə nisbətən susqun vəziyyət göstərdi. İran erməni tərəst bir ölkə kimi tanınır, amma bu dəfə sustu. Təbəbindir. Sadəcə İran bu dəfə qərblə münasibətləri yaxşılaşdırmağa doğru getdiyinə görə aktiv şəkildə Rusiyanın yanında durmadı. Bəli. Amma bunların mövqeyi eynidir. İkisinin də mövqeyi Azərbaycanın daimi bu vəziyyətdə qalması, asılı vəziyyətdə qalması ki, istədiyi kimi Azərbaycana təsir edib idarə edə bilərlər. Ölkə daxilindəki proseslər barəsində bir qədər danışaq. Yəni, hələ də şəhid xəbərləri, yəni şəhidlərin dəfni, misal üçün, ötən gündə dəfnlər oldu. Amma bununla belə digər məsələyə aidiyyatı olmayan aksiyalar keçirilir, misal üçün, müxalifət liderinin evinin qarşısında. Və heç kim də bunun əsl səbəbini bilmir. Nə səbəbdir, bəhanə nədir? Yəni, biz də özümüz də bir analiz edirik, baxırıq ki, görək, müxalifət lideri nə deyib ki, qıcığa səbəb olub, xalqın etirazına səbəb olub, amma biz bunları doğrusu mən şəxsən tapa bilməmişəm. Bunlar nə deməkdir, Aslan mənim? Mən bu barədə yazı yazdım. Mən tam səmimi sizə deyirəm ki, məsələn, bu hakimiyyəti, bu məsələdə mən heç cür anlaya bilmirəm. Əgər doğrudan da Əli Kərimli onlara siyasi rəqib idisə də, mən hər şeyi qoyuram qırağa. Bu hakimiyyətin davası hakimiyyət davasıdır. Vətənpərvərlik, əxlaq, mənəviyyət hamısı qalsın kənarda. Əgər doğrudan bunların davası
Əli Kərimli şəxsidirsə də, AXCP-dirsə də, onlar bu addımlarla AXCP Əli Kərimliyə etdiyi reklamı heç bütün dünya mətbuatı edə bilməzdi. Yəni, bu bir mənalıdır. Yəni, bunu, ona görə ki, Azərbaycan xalqı döyüləni, haqsızlığa məruz qalanı sevir. Bu bir. Yəni, bu baxımdan onların ən ağılsız addımıdır. İkinci, hakimiyyət yekdil deyil. Bu bəllidir. Məni eləlir ki, hakimiyyətin içində olan bəzi qüvvələr o milli ruhu yenə öldürmək üçün, yenə milləti bir-birinə qarşı qoymaq üçün, düşmənçilik toxumu səpmək üçün. Ona görə ki, mən deyək ki, AXCP ilə, Əli Kərimli ilə münasibətimin o qədər də isti olmamasına baxmayaraq, mən izləyirdim onlarda. Yəni, mənim üçün çox önəmli idi. Söz sahibi olan partiyalar, şəxslər, fərdlər, nə deyəcəklər? Hansı mövqeyini tutacaqlar, bəli. Nə AXCP-nin, nə Əli Kəriminin bu günlər ərzində vətənə, dövlətə olan münasibəti, bu müharibədə yürütdükləri fikirlərlə heç biri ziddiyyət təşkil edəmək. Yəni, hamı necə olar deyil olur. Onlar burada... Xalqın yanında oldu. Bəli, fürsətçilik mövqeyindən çıxış etmədilər. Yəni, ona görə ki, bizim daimi müxalifət də, hakimiyyət də fürsətçi mövqeydə olubdur. Amma bu milli məsələdə... Bu milli məsələdə onlar fürsətçi mövqeydə olmadı. Ona görə onları ilişmək... Hakimiyyətin fikri nədir? Niyə bunu elədir? Yenə deyirəm də, əgər hakimiyyətə görə eləyirdilərsə də, onlar ən çox qazanan Əli Kərimli oldu. Mənə elə elir ki, daha çox ağla batan məsələ, bu hakimiyyət təmsilçilərinin bəzilərinin bu milli ruhdan o təşvişə düşməkdir. Ki, bir daha bunları qarışdıraq bir-birinin arasına, qoyub bir-birinin arasına düşsünlər. Ona görə ki, yəni, bunun başqa adı yoxdur. Amma bəzilər də deyirlər ki, bu diqqəti yayındırmaq üçündür, gündəmi dəyişmək üçün atılan addımlardır. Gündəmi dəyişmək üçün 100 problem ola bilərdi. Niyə məhz bu problemi? Gündəmi dəyişmək üçün o qədər problem var. Bu bir, ikinci də, əksinə bu gündəmi dəyişmək lazım deyil. Bu gündəmi əksinə ağlı olan hakimiyyət özü kənarda çəkilər ki, bax, mən sülh sazişi imzalamışam, amma bir daha deyirəm, ağlı olan, öz cibini yox, dövlətini düşünən hakimiyyət təmsilçiləri əl altından qeyri-hökumət sektoruna, bu sivil cəmiyyətə deyərdilər ki, siz miting keçirin, müharibə tələb edin. Ki, sabah Qərbə, Rusiya hamısına desinlər ki, bax, bizi aşıracaqlar, onun üçün millət bundan barışmır. Aslan, mən bayaq dediyiniz məsələ barəsində, dediniz ki, bu barədə danışmaq istəyirsiniz və sözsüz ki, mən istəyirəm ki, bu toxunasız, yəni bölüşəsiz fikirlərinizi şəhid ailələri. İndi istidir məqam, indi ham onlara dayaqdır, ham onlara dəstəkdir, ham onlara baş çəkir, ham onların yanında olmağa çalışır. Amma sabah bir gün, 40 gün, bir ildən sonra o ailələr... Baş-başa qalacaq. Bəli. Acı reallıq. Mənim üçün ən ağırlıdır. Bir də, mən bir daha, indi mətbuatda da dedim, bir daha bu hakimiyyətə müraciət edirəm. Bu millətin qədrini bilsin. Ona görə ki, bu hadisələrdə birinci növbədə bu hakimiyyətin belə bir milli dəstəyə ehtiyacı var idi. Ki, hakimiyyət gördü ki, millət və... Bütün məhrumiyyətlərə, haqsızlıqlara, haqqının yeyilməsinə, özünün tapdalanmasına baxmayaraq hakimiyyətə də arxa durdu. Yəni, hakimiyyət ən azı bir insan içində bir təşəkkür hissi olmalıdır. Ki, insan edilən yaxşılığı anlamalıdır. Ki, bu millət sənə bu yaxşılığı elədi. Yəni, bu millət özünü göstərdi. Bədbəxtçilik ondadır ki, bizim, mən şəxsən bunu gözləmirdim. Niyə? Ona görə ki, gözümün qabağında o keçmiş şahid ailələrdir. Mənim yanıma yüzlərlə, minlərlə gəlibdir. Mənim yanıma gəlməkdən başqa mətbuatda nə qədər şəhid ailəsi, şəhid qohumu, Qarabağ əlli, özünü yandıran bəli, Qarabağ əlli. Bəli. Bunlar nə qədər oldu? Bir dənə arayışı ala bilmədiyinə gözünü yandırdılar. Zaur Həsənov kimsi, torpağını aldı, özünü yandırdı. Yetim qaldı balaları. Bəli, 5 balası. Bəli. Bunlar ən azı bunu Allah götürməz. Ona görə mən səhv etmirəmsə ya paylaşmışam, ya o yazını yazmışam. Ki, burdan da bir daha müraciət edirəm bütün həmvətənlərimə. Biz hər birimizin vətəndaş borcumuz, bir də vətən qarşımızda bir borcumuz var.
Şəhid olanlar hamısı, əksəriyyət kimsəsiz adamlardır. Kasıb ailələrdən çıxmışlar. Onların bəzinin dəfin yerini göstərdilər. Yaşadığı evi göstərdilər. Bəli. O 700 bal toplayanın tələbənin evi. Yəni ona insan olan kəs yəni titrəmədən baxa bilməz. Bu müharibədə Avropada, Amerikada milyonlar yiyən, xərcləyən, villalar alan, nəlim, o kongresmenlərə, senatorlara, 10 milyonluq lobbistlərə ziyafət verənlərin biri orada olmadı. Amma bu yetimlərin, kasıbların, haqqı yeyilənlərin balaları orada oldu. Və bizim insanlıq borcumuz, vətən qarşısında borcumuz bu günə qədər olduğumuza deyək ki, keçən şəhidlər bizi bağışlayın. Mən bu hüzur yerlərində birində oldum, səhv etmirəmsə də bu Binəqədi qəsəbəsindən rəhmət etmişdi, Fəxrəddin Qurbanlı. Orada mən bu hüzur yerində mollaların çox danışmağını xoşum gəlmir, əsasında görür ki, danışmasalar yaxşı. Fatihə verməyə bu yerdə də deyir Allah prezidentimizin canını sağ eləsin, bələdiyyənin canını sağ eləsin. Onu görürləri əsla dinləmirəm. Mən bu dəfə orada mollanın dediyi bir şey mənim xoşuma gəldi çox. Həqiqətən insan rəhməti edəndə həmişə gələnlərə, hüzur yerlərinlərə deyirlər ki, insanlar halallıq verin rəhməti edənə. Molla dedi ki, ey insanlar, bu dəfə biz hamımız şəhiddən halallıq istəyək. Həqiqətən elədi. Doğru söz. 19, 20, 22 yaşında, 30 yaşında cavan, həyat eşqinin təzə yarandığı bir vaxtda bunlar həyatla vidalaşdı. Onların doğmalarını yenə deyirəm, keçirdiyini nə mən, nə siz başa düşə bilmərik. O yerdə olmaq lazım. Və biz onu əvəz edə bilmərik. Ancaq bu günlərin sosial şəbəkənin faydasından necə yararlanmaq olar? Həmin o şəhid ailələri, balaları, ailə üzvləri, onları tanıyanlar, qohumları, yaxınları, qonşuları daim onları nəzarətdə saxlamalı. Hansısa problemini görəndə onlara qarşı hansısa icra başçısının, məmurun öz başınalığını, qudurğanlığını görəndə onu istismayı qınağa çəkməlidir, sosial şəbəkədə yaymalıdır və biz insan olaraq, əgər insan yıxsa da, hər birimiz ona dəstək verməliyik. Mən o Fəxrəddin Rəhmətliyin hüzur yerində bir Binəqədinin bir də Nərmanovun icra başçısını gördüm. Mən onları gördüm, onlar nə sakit, iddiasız durumdaydılar. Axı həmin icra başçıları bir aydan sonra həmin şəhid ailələri gələndə şirə dönəcəklər, qapılarına buraxmayacaqlar. Bax, biz bunun qarşısını almalıyıq. Hər biz doğrudan bu günlərim, o vətənpərvərlik gedib o yüksəkliklərdə şəkil çəkdirməklə deyil. Yaxud biz gedib, ən zəhləm gedən şeydir ki, yiyəndə də, içəndə də, danışanda da Allah o günü qismət öləsin, biz gedib Şuşada kebab yəyik. Yəni ki, bunu deməyin. Valla bu çox bayağı səslənir. Bu, məsələn, məndə şəxsi ikra hissi doğru. Əgər sən doğrudan Şuşanı, Laçını, Kəlbəcəri, Qarabağ istəyirsənsə də, sən o yolda can qoymuş şəhidin ailəsinə hörmət edin. Bir də bir gün hansı təzəd baş verir. Mən yəqin bu günlərdə yenə sosial şəbəkədə paylaşacağım. Şəhid olmuşların ailəsinə qanunla 11 min manat müavinət verilməlidir. Bunu uzun illər vermədilər ki, qanunda qanunun geriyə şamil olunmur. Bu şəhid ailələrinin bəziləri 11 minin 2 minin 3 minin apardı, məhkəmələrə rüşvət verdi, 11 min aldı. Bu anlaşılmazlıqdan sonra nəhayət ki, şükür Allaha, Konstitusiya Məhkəməsi səhv etmirəmsə də, ya 2015 ya 2014-cü ildə qərar qəbul elədi ki, bəli, hamıya verilməlidir, məhkəməsiz. Bəli. Məndə olan məlumata görə bu gün də verilmir. Amma əvəzində nə baş verir? Bəli, Azərbaycan bayrağını xaricdə qaldıranları mən alqışlayıram. Mən özüm idmançı olduğuma, idmanı sevdiyinə görə, sevdiyimə görə idmançıların bütün uğuruna sevinirəm. Bəli. Amma axı necə ola bilər ki, 11 min manat sən o canlı qoymuşu dəyərləndirirsən, bir də indi ola bilsin 10 dəqiqə içində bir dənə qələbə qazandı, ona 400 minlik, 500 minlik şərait. Bir dəfəli yardım edirsən, ondan sonra vəzifəyə qoyursan,
buna biznes şəraiti yaradırsan və bu qudurur başlayırsa bu insanların canına düşməyə. Bir şeyə də sizə deyim yenə. Yəni bu fürsətdən istifadə edib bu sosial şəbəkəni yaradanların Allah keçmişinə rəhmət eləsin. Çox gözəldir. Onu görür ki, bütün həyat orada görünür. Sadəcə Siyavuş Novruzov kimləri anlamadığına görə onlar bəzi adamları deyir ki, bu sosial şəbəkə qəhrəmanıdır. Onlar anlamır ki, bütün Azərbaycan həyatının gücü sosial şəbəkədə öz əksini tapır. Yəni. Mən sosial şəbəkədə Azərbaycan xalqının həkimi, müəllimi, ziyalısı, kasıbı, kəndçisi, fəhləsi, sürücüsü hamısının mövqeyini gördüm Qarabağla bağlı. Bir qrupun mövqeyini görə bilmədim. İdmançıların. Azərbaycanda taekwondo, qaydasız güləş, sambo, judo, sərbəst güləş, Roma Yunan güləşi, Rim Greek güləşi, nə qədər bunlar var? Bunların birini, hərçənd ki, bunlara milyonlarla pul xərclənir bir, ikinci də bunların başında duranlar, hamısı oliqarxlardır. Mən bunların birini görmədim o cəbhə bölgəsində. Yaxud cəbhə bölgəsi üçün nəsə bir yardım göstərəni görmədim. Təbliğat vasitəsində, haradasa işləyir, mən o xaricdə olan Azərbaycan tanınmışları ilə bağlı Araz Ağalara, Rüstəm İbrahim bəyəm, Vahid Ələkbərə, bunlarla bağlı yazdım. Ki, harada siz, niyə səsiniz qarnınıza girifdi? İndi mən burada da deyirəm, məsələn, o federasiyanın başçıları haradaydı? Niyə cavan uşaqlar Tarqovuda, mən orada otururam. Bütün günü müharibə ərzində 16, 17, 20 yaşında cavan uşaqlar Azərbaycan bayrağından sağa-sola qaçırdılar. Qarabağ haykırırdılar. Hanı məsələn, elə vətənpərvərlikdən ən çox Milli Məclisdə çıxış eləyəndə Adil Əliyev deputat. Elə onu kimləri onları da. Və onların başçılıq elədiyi federasiyalar harada oldu? Onların birinin dəstəyini eşitdik, mən eşitmədim. Onlar ancaq ona buna şapalaq vurmaq lazım olacaq. Və mən sizə bir şey deyim. Vaxt gələcək, həmin o idmançılar, vaxtı ilə ki, o qəhrəman amonçular var idi, ha? Sonra onları siyasi məqsədləri üçün, güc üçün istifadə edib, o günə saldılar. Və bir gün də həmin idmançılar o yol gedirlər. Və bir günlər o federasiyada toplanmış idmançıların əksəriyyəti ona buna can güdənliyə eləyir, ona buna şapalaq vuranlıq eləyir. Təşəkkür edirəm, Aslan müəllim. Gəldiyiniz üçün ümid edirik ki, sizin tənqidlərinizdən düzgün nəticə çıxaracaqlar. Mən bir mövqe də istəyirəm. Məsələn, mənim üçün... Çox qısa, mümkünsə. Mənim üçün Qarabağ qədər vacib olan tələbə qəbulu komissiyasının dünən ləğv olunması məsələsidir. Əgər bu məsələ, o deyir, ayının bir, min bir oyunu var idi bir armudun başında. Bu Məleykə Abbaszadə və onun komandasını ləğv eləmək üçün idisə də, onda bu bizim milli faciəmizdir. Yox, əgər prezidentin fərmanında olduğu kimi bu mərkəzləşdirilmiş qaydada Məleykə Abbaszadə komandası ilə oraya başçılıq edəcəksə də bunu ancaq sevinmək lazımdır. Təşəkkür edirəm. Mən təşəkkür edirəm. Bir daha gəldiyiniz üçün tələbə qəbulu dövlət komissiyasının ləğvi ilə bağlı bizim ayrıca bir verilişimiz olacaq. Yaxın günlərdə izləməyə davam edin. Aslan müəllim, Aslan İsmailov qonağımız idi. Biz bugün ölkədə baş verən proseslər barəsində danışırdıq. Növbəti görüşlərə dək salamat qalın.